Salam hörmətli izləyicilər, sizlərlə yeni satışa çıxmış çox otaqlı mənzili çəkib təqdim edirəm. Mənzil Xırdalan şəhərində yerləşir. Xırdalan dairəsinə yaxın, əsas prospektin kənarında. Bura mənzilin giriş qapısıdır. Mənzilə daxil olarkən sol tərəfdə sanitar qovşaq yerləşir. Yeni təmirdən çıxıb yaşayış olmayıb, yeni tikilmiş 14 mərtəbəli binanın 12-ci mərtəbəsində yerləşir. Ümumi sahəsi 87 kvadrat metrdir, qanuni üç otaqlı mənzildir. Burada mənzilin yataq otağı yerləşir. Döşəməsi laminatdır, təmirində keyfiyyətli materiallardan istifadə olunub. Prospektin kənarında yerləşir. Şəhər istiqamətində işləyən avtobuslar binanın qarşısından keçir. Tam yaşayışlı binadır. Binada qaz, su, işıq fasiləsizdir. Sürətli lifti var. Yeraltı maşın qarajı. Ehtiyat su anbarı mövcuddur. Bura mənzilin qonaq otağıdır. Burada mənzilin eyvanı yerləşir. Mənzilin sənədi MTK-ya məxsus müqavilə sənədidir. Yaxın vaxtlarda qurtarı təmin olunacaq. Bura mənzilin mətbəxidir. Həm mətbəxdən, həm qonaq otağından eyvana çıxış var. Mənzilin qiyməti 86 min manatdır. Mənzil haqqında ətraflı məlumat əldə etmək istəsəz, aşağıdakı qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. YouTube kanalımıza abunə olmağı unutmayın. Bugünlük bu qədər. Sağ olun.